Zövhe xan, bir izləyicimiz yazır, aşırı həyəcanlanan kimi ürək bulanma, qusmam yaranır. Bunun nədən ola bilər? Bu tip şikayətlər adətən sinir sistemi həddindən artıq gərgin olan pasiyentlərdə müşahidə olunur. Əgər bağırsaqların hərəkəti ilə əlaqəli, qarın nahiyəsində sancı, qarın əzəllərində gərginlik və spazm müşahidə olunursa, eyni zamanda öngün ərzində ishal, qarın işləməsi sizi narahat edirsə, ürək bulanma, çəki itirmə, hətta düz bağırsaqda qanamalar görünürsə, demək ki, sizdə artıq bu qıcıqlanmış bağırsaq sindromudur. Və bu sadaladığım şikayətlər məhz gərginlik, stres fonunda müşahidə olunur və pasiyentlər də yanlış olaraq gastroenteroloqa, yəni mədə-bağırsaq həkiminə müraciət edir, müxtəlif müayinələrdən keçirir və heç bir nəticə əldə olunmur. Və sizin bu şikayətləriniz varsa, vaxtında həkim-nevroloqa müraciət edərək bu xəstəliyin ağırlaşmalarından, yəni bədən çəkisinin itirilməsindən, dəmir mənşəli qan azlığının yaranmasından qarşısını almış olarsınız, eyni zamanda bədən kütləsinin də çəkisinin azalmasının qarşısını almış olarsınız.